Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənnə Afət Fərmanqızı sosial media hesabındakı paylaşımı ilə tənqidə tuş gəlib. Bir az xəbər verir ki, Afət Instagram hesabında yeni video paylaşıb. Məkanların birində əylənərkən görüntülənən Afət rəqsinə görə izləyicilərin tənqidinə tuş gəlib. O paylaşımına gələcək rəyləri nəzərə alaraq videonun rəy bölümünü bağlı saxlayıb. Lakin onun videosu qısa zaman ərzində sosial şəbəkələrdə yayılıb.